Dəki suala doğru cavab verin, 100 min manatı götürün aparın. DJ Tural, Səma Abiyeva. Diqqət sual. Hər mərhələdə bir cavab lüku boş qalır. Mən sənə əmin oldum, özünü seçim. Bu məsələdə Səmaya güvənirəm ki, niyə 3800 seçmədiyim? Sən dedin, stresdir başdan ayağa. Yaxşı, dördünü, üçünü seç. Rada Ləsimova, Məhəmməd Verdizadə. Rada xanıma həvalə edəcəm. Kırmızı kitab. Nədir? Əslində alqışlayalım dostlar. Bax, özləri görürsün necə pozitiv yalan. 20 manat getdi. Yes! Düşən pullar 27 yanvar saat 21-də.